Ali fesahat, Ali belagat, Ali keramet mevla. Evvelen mevamat-ı mehennevi Şergi Azerbaycan ehalisiyle görüşte çıkıştan 19 sentyabr 1996 Ceyhan gazeti. Kadınların elmi ve menevi özne inamı ve özünü islahı. Özünü tanımak ve kadınların özüne inamı. Kadın hüquqlarını müdafiye etmek isteyen şəxslər kimi sizin sözünüz bu olmamalıdır ki, kadınlar mütləq nazir olsunlar. Bu məqsəd olmamalıdır. Bizim problemimiz budur ki, kadın cəmiyyətdə özünün insani məqamını tapmalıdır. Bizim problemimiz budur, bunu həll etmək lazımdır. Kadına şəxsiyyət və özünə inam vermək lazımdır. Bizim bir kadını nazir etməyimizin nə faydası var? O haqqına olsa da bir şəxsiyyət qazanacaq. Halbuki kadınların ümumi mədəniyyətində bu şəxsiyyət tanınmayacaq. Yəni, qadınlar özlərini tanımayırlar. Hələ də ikinci dərəcəli bir varlıq kimi, kişinin istəklərinin və iradələrinin aləti və oyuncağı kimi təsəvvür olunurlar. Mən demək istəyirəm ki, xanımlar hətta mənəviyyat sahəsində də kişi ilə yanaşı hərəkət etməyə səy göstərmirlər. Misal üçün, bizdə abid, zahid, zikr edən və din təlimləri ilə tanış olan kişilər bu xüsusiyyətlərə malik olan qadınlardan artıqdır. Misal üçün, gecə namazı qılan kişi, gecə namazı qılan qadından çoxdur. Dua və zikirlə məşğul olan kişi belə qadından çoxdur. Belə işlərlə məşğul olan dindar ailələrdə kişilər bu məsələlərə qadınlardan çox əməl edirlər. Bu, böyük bir nöqsan və eyibdir. Bunu aradan qaldırmaq lazımdır. Sanki qadın özü üçün ümumiyyətlə bu həddi tanımır ki, kişi ilə yanaşı yüksəlsin. Günün Qadını jurnalına müsahibədən 4 Mart 1988-ci Müsəlman qadının özünü dərki. Yaxşı olar ki, müsəlman qadın İslam təlimlərinə diqqətlə, İslam dəyərlərinə diqqətlə, İslam quruluşunda qadınların və kişilərin inkişafı üçün nəzərdə tutulmuş istiqamətlərə diqqət yetirməklə öz kimliyini dərk edəsin. Güclü dəlil qamətini siyonizm, kapitalizm və sərvət adamlarının səfsəfə və şübhələri qarşısında nümayiş etdirsin. Məclis üzvü olan qadınlarla görüşdə çıxışda 6 oktyabr 2001-ci il Ceyhan qəzeti. İranlı qadınlar və dünyada qadının müsəlman kimliyinin dirçəldilməsi. Müsəlman İranında İranlı müsəlman qadının səyi bu olmalıdır ki, İslam qadınının uca kimliyini dünyanın diqqətini cəlb edəcək həddə çatdırsın. Bu iş müsəlman qadınların, xüsusən gənc qadınların, şagird və tələbə qızların öhdəsinə düşən bir vəzifədir. İslam kimliyi budur ki, qadın özünün qadınlıq kimliyini və xüsusiyyətlərini, təbiyyət və fitrət bunu deyir ki, hər bir cins üçün o cinsin xüsusiyyətləri dəyərdir. Yəni, o incə hissləri, güclü emosiyaları, zərifliyi, qadınlıq paklığını və təmizliyini özü üçün qorusun. Eyni zamanda həm mənəvi dəyərlər, o cümlədən elm, ibadət, Allaha yaxınlıq, ilahi marif və irfan meydanında irəlləsin. Həm ictimai və siyasi məsələlər sahəsində, siyasi istəkdə, siyasi dərkdə, öz ölkəsini tanımaqda, öz gələcəyini tanımaqda, milli və böyük məqsədlərini İslam ölkələrinə və İslam xalqlarına aid İslam məqsədlərini tanımaqda, düşmənin təxribatlarını tanımaqda, düşmənini tanımaqda, düşmənin üsullarını tanımaqda, gün bə gün inkişaf etsin. Həm də ailə daxilində ədalət, insaf, aramlıq, dinclik yaratmaqda irənləsin. Əgər qanun lazımdırsa, əgər bununla sonuclanan məsələlərdə düzəliş lazımdırsa, qadınlar, savadlı qadınlar, məlumatlı qadınlar, bilgili qadınlar bütün bu meydanlarda öncül olmalı,
qadın nümunəsini göstərməlidirlər. Deməlidirlər ki, müsəlman qadın həm dinini, hicabını, qadınlığını, incəliklərini və lətafətlərini qoruyan, həm öz haqqını müdafiə edən, həm də mənəviyyatda, elmdə, tədqiqatda, Allaha yaxınlıqda irəliyən, görkəmli şəxsiyyətləri göstərən, amma siyasi meydanda iştirak edən qadındır. Bu olur qadınlar üçün örnək. Siz bilin ki, bugün dünyanın bir çox yerlərində müsəlman qadınlar sizə baxır və sizdən öyrənirlər.